Psixoloji Elmi Tədqiqat İnstitutunun sədri psixoloq Elnur Rüstəmov və Psixoloji Elmi Tədqiqat İnstitutunun mütəxəssisi psixoloq Əli Xəlilov studiyamızdadır. Xoş gördük sizi də. Necəsiniz Elnur müəllim? Xoş gördük. Yaxşı. Studiyamıza xoş gəlmisiniz. Təşəkkür edirəm. Bugün mən bizim əməkdaş peşəkar mütəxəssis Əli Xəlilovla efiri bölüşmək qərarına gəldim. Çünki yaxşı mütəxəssisləri həm də tanıtmaq lazımdır, onların da fikrini almaq lazımdır. Ona görə biz bugün bərabər bu efiri Əli müəllimlə bölüşəcəyik. Yeni yetmələrdə rast gəlinən psixoloji problemlər, Əli müəllimin o qədər də çox yaşı yoxdur, amma yeni yetmələrdə olan bu psixoloji problemlərlə bağlı düşünürəm ki, maraqlı fikirlər söyləyə bilərsiniz. Buyurun. Bəli, yeni yetmələk dövrü ümumiyyətcə özü uşaqlıqla və böyüklük arasında olan bir yaş dövrüdür. Və burada əsas konfliktlər də o vaxt yaşanır ki, ailədə uşaq kimi görməyə başlayırlar yeni yetmə, amma yeni yetmə inkarla daha çox böyüdüyünü, artıq böyük olduğunu göstərir və bir çox vaxtı da ailə daxili konfliktlərdən digər psixoloji problemlər də yarana bilir. Və nə qədər də çox olsa da uşaqlıq travmaları səslənsə də, lakin bir çox hələ travmalar yeni yetmələk dövründə alınır və ya inkişaf edib, sonradan hansısa bir psixoloji pozuntulara çevrilir. Əsas da ki, yəni müraciətlərdə də son dönəmdə kəskin şəkildə artım var və yeni yetmələr, bəzən olur özləri müraciət edir, hətta müraciət edirlər, bəzən olur valideynlər gətirirlər, çünki öz övladının psixi sağlamlığına daha həssas yanaşırlar, nəinki öz sağlamlığına əlbəttə. Və ona görə də Elnur müəllim, o həmişə soruşuram, İlhamə xanım müraciət edəndə soruşuram, yeni yetmə özü istədi, yoxsa valideyn gətirdi. Son zamanlar müşahidə etdim, çox əhəmiyyəti var. Çünki ümumiyyətlə psixoloji konsultasiya prosesində əgər müraciət edən öz istəyi ilə müraciət edibsə, nəticə də daha tez və daha yaxşı formada alınır. Əgər kiminsə istəyi ilə, deyək ki, yeni yetmədə valideyn gətirib, yeni yetmə özü istəmir. Və bu zaman onlarla iş prosesində də müəyyən çətinliklər olur. Və son zamanlar müşahidə etdiyim nədir? Valideyn deyir ki, yeni yetmə özü istədi. Özü psixoloqla, sizlə görüşmək istədi və biz onu gətirəsi oldu. Və gətirmə prosesində də problem nədə olur? Çünki yeni yetmələrin bir qismini valideynlər özləri gətirirlər. Valideyn bəzən düzgün izahat vermir. Valideyn necə deyir? Deyək ki, yeni yetmədi davranışında bir problem var, ünsiyyətində bir problem var. Dur, səni psixoloqa aparım. Yəni, kəsdi psixoloqa aparım deyəndə, o da deyir, mən dəli deyirəm ki, mən niyə hara aparırsın? İzahat düzgün getməyəndə yeni yetmə itiraz edir. Yeni yetmə deyir, xeyr, mənim ehtiyacım yoxdur, ged özün get psixoloqa. Artıq gələndən sonra mən təkrar onlarla bir də görüşəndə deyirəm, bu dəfə sənə şans verilsə, dedi, özüm gələcəkdim. Ancaq mənə belə izah eləməmişdilər axı. Mənə bu formada deməmişdilər. Bəzən valideynlər yeni yetməyə psixoloqa getmə səbəbini doğru formada izahat verə bilmirlər. Mən sən nə üçün psixoloqa aparıram? Yəni, o prosesdə... Necə deməlidir məsələn? Yəni, deyək ki, təhsil motivasiyası, oxumaqla bağlı motivasiyası azdır. Bütün günü telefondadır, otağındadır, qonaq da gələndə görüşmür, qonaq da getmir və bunu bir narahatçılıq kimi valideyn görür. Və görür ki, uşaq özü də, o yeni yetmə özü də bu problemdən qurtulmaq istəyir. Və bunu bir izah eləmək lazımdır ki, bəlkə bir dəstək olaq, bəlkə mən subyektiv yanaşıram, bəlkə mən öz tərəfimdən məsələyə yanaşıram, bəlkə sən bir psixoloqla görüşdürüm, bəlkə psixoloqla danışasan, söhbət edəsən, bəlkə bir fikirləri və aydınlığı gətirsin. Yəni, bu formada götürəndə şübhəsiz ki, o yeni yetmə görüşmək istəyəcək. Yoxsa sən, nə biləyim, səndən adam olmaz, üzü istəyirəm, nə bilim, bu kimi sözlərdən sonra gəl səni psixoloqa aparım, o həlbəttə etiraz edəcək. Yəni, burada izahat çox vacib bir rol oynayır. İndi yeni yetmənin valideyni də, o da insandır da, o da əsəbi ola bilər, gərgin ola bilər. Mən hətta görüşəndə də hərdəm zarafat deyirəm, deyirəm, evdə də belə sakit danışırsınız, deyir, yox, nə sakit danışmaq, evdə dalaşırıq. Tamam da, indi psixolog yanında insan biraz belə deyək də sakit ola bilər, biraz relaks ola bilər. Ancaq ev mühitində və yaxud başqa bir ortamda insan səsini də qaldıra bilər, pis, acı sözlə deyə bilər. Yəni, bu prosesin korreksiyasından söhbət gedir. Yəni, biz Əli müəllim qeyd elədi, yeni yetmə nə uşaqdır, nə böyükdür. Birinci növbədə onu şəxsiyyət kimi qəbul eləmək lazımdır. Və yaxud biz həmişə mən onu vurguluyuram, psixoloji diagnostika var. Ən azından o psixoloji diagnostikada testlərdən keçirib də
konkret olarak övladında hansısa bir narahatçılığın olup olmamasını öyrənə bilərsən. Ən azından məlumatlı ola bilərsən ki, bir obyektiv bir məlumat alarsan. Yəni bu haqda bir obyektiv bir bilgi ala bilərsən. Çünki sən valideynsən, sən valideyn kimi övladına yanaşırsan və valideyn kimi övladına yanaşdığına görə bəzən onu obyektiv dəyərləndirə bilmirsən. Tutaq ki, valideynin bir sözü var da, çox vaxtı oxumaqla bağlı. Bütün müəllimlər deyir ki, başı var, oxusa yaxşı oxuyacaq. Deyirəm, bu ümumi sözdür. Bəli. Hamının başı var da, hamısı oxuyur. Oxusa nəticə olacaq. Ufak oxumur axı. Yəni bunu deyib də, sən buna əsaslanıb da, bu məktəbi qutaracaq. Sonra bu təhsildən uzaqlaşacaq. Ha? Sonra da 25 yaşında deyir, o orta məktəbdə yaxşı başı vardı, oxumadı. Bu keçərli bir argument deyil axı. Deyil. Yəni bunu hər kəsə biz şamil edə bilərik də. Kim istəsə oxusa nəticə alacaq. Biz söhbət ondan gedirik ki, o təhsil motivasiyası necə yaranmalıdır, o oxumaq motivasiyası necə yaranmalıdır, o davranış necə yaranmalıdır, o ünsiyyət necə yaranmalıdır. Adam valideynə əl qaldırır, adam evdən uğurluq edir. Yəni, konkret olaraq qiymətli əşyaları götürür. Və yaxud bugün ən böyük problem tutaq ki, elektron cihazdan asıllıqdır. Bütün günü oturub orada papıcı, nə bilim, digər oyunlar oynayır. Bu, bundan əl çəkir. Yaşlılar daha çox oturub ona. Niyə demək? Fərqi yox. Yeni həyat tərzi deyir, ona adapte olmağa çalışırlar. Əslində onlara bir cığır açmaq lazımdır. Mövzu sırf yeni etmələrdir. Bütün günü baxın, oradadır. Biz çox böyük çətinliklərdən keçdik. İndi hələ keçmək üzrə bilinmir. Gələcəkdə 3-cü dalğası, 5-ci dalğası COVID-ə toxunmuş olsa, müharibənin canlı şahidi olduq. Dünyasını dəyişənlər, şəhidlərimiz, cavanlar, məsəl üçün COVID-də dünyasını dəyişən yaxınları olanlar. Amma o sırada yeni yetmələr heç səslənən oldu mu? Bir tək biz psixoloji durumlarını nəzərə alıb dedik ki, ehtiyatda olaq, zamanı gələcək, tək ki, hər şey sovuşsun, sakitçilik olsun. Amma yenə də sarsıldı ki, bunların psixologiyası. Baxın, COVID-19-un alovlanmasında görə nə qədər insan dünyasını dəyişdi, sarsıldı. Və dediyiniz vəziyyətdə istər-istəməz bu canlı orqanizmdir də, yeniyetməlik dövründə də olsa, yəni, o kəskin bir reaksiyalar verib... 20 il bundan əvvəlin yeni etməsi deyil, İlhamə xanım. Ha, onu deməyə çalışıram da. Bax, sizi valideyn sərt şəkildə deyir ki, gedək psixologa, başqa nə desin? Biz ona nə qədər yeni etmə haqqında açılacaq. Bəzən ilə insanlar vardı ki, yəni o yeni etmələrə yanaşmada bunlar müharibə mi edəcəklər, bunlar torpağı mı alacaqlar? Biz gördük həmin yeni etmələr, qəşən torpaq dağıdılar, müharibədə iştirak edilədilər, qəhrəmanlıq da göstərdilər. O, fərqli bir situasiyadır və bugün bizim problemli yeni etmələrimiz də var. İndi əlim o məqamlara toxunacaq. İstənilən halda çəkindir yenə də. Bəli. Yəni, yeni etmələr və ya teenager, yəni bu sözü tez-tez eşitirik. Nəyə görə bu söz işlənilir? Yəni, 10 rəqəmi ilə teen sözü əsas götürülərək və məsəl üçün 11, 12, amma ondan sonra hamısı olan 13, 14, yəni 15 belə də gedir, ta 19 yaşacaq. Və ona görə də bir çox xarici kvalifikasiyalarda, yəni yeni etmələlik, dövrü 13-19 yaş arasında. İndi biz bir çox da 12-17-18 belə sovet vaxtında belə deyək, meyarlara görə götürürdük və burada 10 yeni yetməliyin də özün alt qrupları var. Məsəl üçün 12-14 yaş, 14-16 yaş, 16-18 yaş hansı ilə ki biz fərqli işləyirik və onlar üçün də bizdə fərqli Azərbaycan dilinə adaptasiya olunmuş və Rus dilində Azərbaycan əhalisi üçün adaptasiya olmuş metodikalarımız da var, hansı ilə ki, psixodiagnostika da keçirə bilirik və ondan sonra gözə görsənməyən, hansı ki, davranış pozuntuları və ya ta ki, valideyn gəlində onsuz da narazı olacaq, çünki yeni etməliyi dövründə razı olduğu məqamlar razı olacaq. Və orada da həmin yeni etmək üçün də əsas meyyar odur ki, artıq valideynlər və müəllimlər ikinci fona keçir və öz yaşıdlarında və ətraf o üçün daha öndə olur və onların da davranışları o üçün bir mənalı olaraq daha əsas olur. Və ona görə də istəyir problem olsun, yəni Elnur müəllim vurguladı bir çox problemləri, müraciətlər həqiqətən hətta artıq çoxdur indi, hətta fiziki işgəncə biz adətən yaşmışıq, işdək ki, valideyn uşaq eləyir, bəzən olur ki, elə həmin o yeni yetmə valideynə qarşı və yeni yetmə öz sibling, yəni qardaş və bacısına qarşı da yönəlmiş olur. Bununla yanaşı bir çox yəni, psixoloji problemlər olur, ünsiyyət problemindən, adaptasiya problemindən başlayaraq daha belə deyək, ağır psixoloji pozuntularda və əsas da deyək, qoyulsa ondan qabaq da bu yeni yetməlik dövründə daha çox alovlanır və sonradan hansı bir kəskin formada özün bildirə bilər. Və mütləq şəkildə istər yeni yetmədə problem olsun, istər heç bir problem yoxdur. Məsləhət edərdim hər bir
ailə azı bir neçə seans da olsa psixologa müraciət eləsin. Və baxsınlar, yəni ola bilər, həqiqətən heç bir problem yoxdur, amma ki, cüzi bir nələrsə də varsa, o tez aradan qalxmış olar. Və bununla yanaşı, yeniyetməlik dövrü də proforientativ seçim dövrüdür. Və əsas, peşə seçimi. Bəli, peşə seçimi. Və burada da bir çox yeniyetmələr artıq bir istiqamət üzrə seçim edirlər və ondan sonra oxuyurlar, təhsilini alırlar, inkişaf edirlər və o istiqamət üzrə də davam edirlər iş fəaliyyətin. Yəni, burada da sosializasiya baş verir, yəni artıq burada da düzgün seçim olmalıdır. Çünki düzgün seçim olmayanda, özüm məsəl üçün də universitetlərdə müəllim olaraq çalışıram, görürəm ki, hansı tələbə gəlib, amma ki, öz ixtisasından narazıdır. Tək olsun, yəni diploma alım, düzgün seçim etməyib, ay, valideyn deyib, bura ged və nə bilim, babam, atam bu ixtisası davam edirdi, mən də istədim bunu eləyim. Və son görür, burada xoşbəxt deyil. Yəni, oxuyub eləyirdi, o diplomu da alır, sonradan heç özünü o sahədə görmür. Və ona görə də əsas, yəni həm də proforientasiya və peşə seçimi də bu yaş dövründə olur. Burada da əsasdır ki, o şəxsi keyfiyyətlərə uyğun seçilsin. Yəni, necə gəldi yox və mən qızım istəyirəmsə müəllim, oğlum sənə də həkim görmək və s. Yəni, belə də olmamalıdır. Orada istəyi nəzərə alınmalıdır və bugünün özündə də biz əlim-əlim qeyd elədik bir çox yeniyetmələrdə konkret olaraq yəni psixoloji pozuntu halında olan narahatçılıq var. Bu yeniyetmə var ki, misal üçün, bütün günü vanna otağında əlini yuyur. Yeniyetmə var ki, bütün günü güzgü qabağında, deyək ki, nəyisə kompleks edir, bütün günü güzgün qabağında da oradan çəkilmir və yaxud əlində güzgü var. Yeniyetmə var ki, bütün mobil telefondadır və orada oyunlar oynayır. Eləsi var ki, ödənişli oyunlar oynayır. Və o ödənişli əsaslarla o oyunları oynayır. Və yəni, bu kimi ağır psixoloji pozuntu olan məqamlar var. Tutaq ki, zərərli vərdişlərdən asıllıq var. Bugün bunu mətbuat xüsusilə qeyd edir. Bunların içərisində yeniyetmələr var ki, valideyn bu haqda kifayət qədər bilgili deyil. Və bugün bizim narahat valideynlərimiz də var. Biz bunu da qeyd eləməliyik. Çünki valideynin özündə gərgin valideynlər var, əsəbi valideynlər var. Yeniyetmə ilə ünsiyyət qurmaqda çətinlik yaşayan valideynlər var ki, onlar ən azından yeniyetmə psixologiyası haqqında bilgilər alıb da övladı ilə doğru, düzgün ünsiyyət qura bilər. Çünki müraciət prosesində mən dəfələrlə rastlaşmışam, yeniyetməni gətirib, ancaq ortaya çıxıb ki, valideynin özünə psixoloq lazımdır. Bu yeniyetməni bir kənara buraxmaq lazımdır. Deyirəm, bax, sizin özünüzə psixoloq lazımdır. Səhərdən axşama hər arvad dalaşırsınız. Burada nə gözləyirsiniz bu uşaqda? Yəni, sizin gözləntiniz nədir? Siz özünüz yola getmirsiniz. Və siz istəyirsiniz ki, həm dalaşasınız, həm də uşaq yaxşı olsun. Ona görə də bəzən belə proseslərdə artıq kompleks psixoloji müdaxilə, yəni ailə terapiyası lazım olur ki, bu prosesin həllində bunlar belə deyək də, daha doğru formada onun aradan qaldırılması mümkün olsun. Və mən dəfələrlə tutaq ki, yeniyetmə ilə bağlı müraciət edəndə mən mütləq şəkildə orada onlara tövsiyə edirəm və xahiş edirəm ki, siz özünüz də psixoloji diaqnostikadan keçin. Və bir mənalı şəkildə, əgər yeniyetmə gəlirsə, mən mütləq valideynlərini də göndərirəm psixoloji diaqnostikaya da, siz də testdən keçin, əzizim. Ən azından sizin də psixoloji durumunuz haqqında bizdə obyektiv bir məlumat olmalıdır və onları paralel işlədiyimiz tədbirdə biz nəticə ala bilirik. Yəni, bugün açıq biz etiraf eləmək lazımdır ki, ən böhranlı bir yaş dövrüdür yeniyetməlik və bütün psixoloji pozuntuların əksəriyyəti də və digər narahatçılıqlar da həmin yeniyetməlikdən başlayır. Deyək ki, deyir, 5-ci sinifə qədər yaxşı oxuyurdu, 5-ci sinifdən sonra oxumamağa başladı. Və yaxud 7-ci sinifdə ondan sonra onda zərərli vərdiş başladı. Onda hansı narahatçılıq başladı. Çünki yeniyetməlikdə davamlı olaraq böhranlar yaşanır. İstər oğlan olsun, istər qız olsun. Oğlanlar da bir formada olur, qızlar da başqa bir formada olur. Və bunların da bir çox narahat dönəmləri olur ki, orada valideyn özü diqqətli olmalıdır. Və valideyn yeniyetmənin hansı narahatçılıqların yaşaması haqqında ən azından obyektiv bir bilgisi olmalıdır, bir məlumatı olmalıdır. Yəni, bunlar olduğu təqdirdə o düzgün yanaşa da bilər. Və biz nə görürük? Valideynin beynində bir övladının obrazı var, görmək istədiyi bir uşaq var, bir yeniyetmə var. O oradan çıxış edib, münasibət bildirir. Onun real potensialını nəzərə almır.
Bu məqamlar da var. İndi Əli müəllim yeniyetmələrlə görüşür. Yəni bu halların yaşanmasında dirsi telefondan asılılığın da rolu böyükdür. Stres, depresiya dediyiniz o təhsildə problem. Bəli, bəli. Yəni ola bilər həqiqətən depresiyadır, o dərin depresiya. Asılı edən şey nədir bunları telefonda? Telefonda biz də baxırıq. O boşluq yaşayır, böhran yaşayır, yeniyetmə özünü tapa bilmir. Onun üçün maraqlı olan telefondur. Və orada oyunlardır. Çünki yoxdur heç bir başqa məşğuliyyəti. Düzdür. Yani, Elnur müəllimin sözünə qüvvət. Burada həm də yeniyetmələrin sosial identifikasiya dövrüdür. Və bu dövrdə tutaq ki, özün cəmiyyətdə təsdiq eləyə bilmirsə, dezadaptativ davranış sərgilənirsə, artıq o gedir virtual aləmdə, belə deyə, sosial şəbəkələrdə öz istədiyi mən obrazını yaradıb və orada təsdiq etmiş olur. Ola bilər həyatda heç elə deyil. Əsas o üçün odur ki, bu obrazı yaradım, ətrafdakılar, yaşıdlarım, ətrafım görsün ki, mən beləyəm. Və ona görə də sosial şəbəkələrin müsbət tərəfləri də var, mənfiləri də. Hazırsa burada müsbət sosial kontaktlar biraz tutaq ki, insanın bir cəmiyyət qorxusu var, sosial fobiyası var, ünsiyyətə girmə problemi var, orada daha rahat olur. Mənfi tərəf odur ki, burada problem aradan qalxmır. Eyniliklə də qalır, o istədiyi mən obrazını yaradıb, belə deyillərlə davam eləyə bilər. Digər bir aspektə də toxunmaq istəyirdim. Dünya Səhiyyə Təşkilatının statistikasına görə də 16-25% ümumi psixik pozuntuların elə yeniyetmələrin payına düşür. Bu da ki, çox böyük rəqəmdir və göstərir ki, bu yaşda, artıq bu yaşdan bu diagnostika olunursa, sonraki etaplardan çevrilib daha da fərqli, daha ağır pozuntular ola bilər. Və burada əsas elə valideynlərə səsləneceğim ki, yəni tək də hər şey çətin yaş dövrüdür deyənə deyib keçməyək. Çünki bəzən keçmir. Yəni o mütləq deyir ki, çətin yaş dövrüdür, keçəcək. Yəni göz yumun, yəni davranışı da anasına qışqırır, problem yoxdur. Yəni, hansısa bir zərərli vərdişi başladısa, hə keçəcək bu. Yəni müvəqqəti maraqdır. Bəzən keçmir, bəzən daha da böyüyür və fərqli bir pozuntu fondu müraciət edəndə insan artıq Elnur müəllimə demişkən, yəni bir problemlə gəlmir, biz ona deyir tutaq ki, gül, buket olur, artıq buket problem. O buket nədir? Bizdə daha çox buketlər olur, daha açıq. Azərbaycanda buketlər çox. Bəli, fiziki, belə deyək də, problem olanda, adamın rəyində, dişində problem olanda maksimum bir gün gözləyəcək də, uzağı bir gün, ondan sonra gedəcək. Psixoloji problem olanda illərlə gözləyəcək. Tutaq ki, uşaqdır, deyir, böyüyər, düzələcək. Sonra böyüyür, deyir ki, yox. Məktəbi qutarsa düzələcək, sonra deyir, evləndirim düzələcək, sonra deyir, uşaq olsun düzələcək. Əzim, bu belə düzəlmir. Bunu düzəltmək lazımdır ki, ondan sonra növbəti problemə yol açmasın. Çünki deyək ki, nitkində bir problem varsa, sabah onun sosiallaşmasına böyük təsir göstərəcək. Əgər təhsildən yayınma varsa, sabah onun cəmiyyətdə özünü bir insan kimi təsdiq etməsində problem yaşayacaq. Əgər zərərli vərdişlərə qorşanıbsa, sabah bu dərinləşəcək, daha da pis olacaq. Artıq o problemi aradan götürmək üçün bütün ailə səfərbər olunmalıdır. Və biz görürük ki, ailə dağılır. Yəni, o qədər elə proseslərlə rastlaşırıq. Ümumiyyətlə, uşağa olan yatırım itməyən bir yatırımdır. O yatırım həmişə özünü doğruldur. Uşağın təhsili ilə bağlı valideyn yatırım edəcəksə, o mütləq şəkildə oraya geri dönüşü olacaq. Biz sadəcə təhsildə qəbul etməliyik ki, uşağın inkişafına edilən yatırım o geri dönüşü olan bir yatırımdır. Nəinki gedib uşağım üçün, nə bilim, 3 dənə ev alın, oxumasa da olacaq, əmin olun, sabah o ən qısa zamanda o 3 evi də götürüb Bir-bir edəcək. Ancaq uşağın inkişafına, söhbət fiziki, psixoloji sağlamlığına edilən yatırım, təhsilinə edilən yatırım heç vaxt itmir. O, mütləq şəkildə onun özünə geri dönür. Yəni, bu məqamı biz xüsusən nəzərə almalıyıq və yaxud yeniyetmədə valideyn görür narahatçılığı və bir məqamı da xüsusi qeyd eləmək lazımdır. Bir müşahidə etdiyimdə məqam var, deyək ki, uşaqda problem var, ana gizlədir. Çünki ataya desəm, ata deyəcək, sən hara baxırsan. Və problem olanda, ana bunu həyat yoldaşına bildirməlidir. Ana bunu gizlətməməlidir. Uşaqdır da evdən tutaq ki, deyək ki, nəsə götürdü qiymətli əşya, and içdi anaya ki, bir də eləməyəcəyim. Ana da ataya demir. Və yaxud ata gördü, anaya demədi. Burada ailədə bir həmrəylik olmalıdır. Problem varsa, bunu gizlətməklə o həll olunmur. Ən azından bunu bildirmək, əlbəttə, ana niyə ataya demir, o başqa bir problemdir.
Çünkü bilir axı, ataya desə, ata bunu yönəldir ananın üstündə. Yəni, bu ayrı bir problem. Yəni, sonra da deyirsiniz ki, problem valideyindədir. Mövzu ailə olanda, mövzu uşaq olanda kompromisə gəlmək lazımdır. Bəli, bunu gizlədənlər var. Bunu bildirməyənlər var. Niyə gizlədirsən? Niyə bildirmirsən? Valideyni deyirəm, bax, mamasa sən bunu niyə demədin? Dür, deseydim, kişi məni öldürəcəkdir. Mən nə tərdir? Mən fikirləşdim ki, düzələcək. Sonra deyirsiniz, problem. İndi, orada da belə məqamlar. Bunun kimi çoxlu hallar olur. Biz indi, biz gündəlik bu işlə görürük, bu işlə məşğul, belə işlə də gəlmişik. Ancaq biz nə istəyirik? Cəmiyyət yaxşı mənada, sağlam olsun, sağlam övladlar böyüsün. Çünki bunlar bizim gələcəyimizdir. Burada dünən fiziki sağlamlığı qabardırdıq, ancaq bugün görürük ki, psixi sağlamlıq fiziki sağlamlıqdan daha öndədir. Yəni, o qədər fiziki cəhətdən sağlam olan insan var ki, heç bir cəmiyyətə faydası yoxdur. Ancaq o qədər hərəkət imkanı məhdud insanlar var ki, tutaq ki, problemi var, fiziki belə deyək də, hərəkət imkanı məhduddur, ancaq cəmiyyət üçün faydalıdır, ailə də saxlayır, ictimai işlərdə də fəaldır. Bu nəyi göstərir? Onun psixoloji sağlamlığı tam yerindədir. Ona görə bu faktoru biz diqqətdən qaçırmamalıyıq. Əli müəllim, daha çox oğlanlar risk qrupundadır yoxsa qızlar? Mən deyərdim eyni dərəcədə, çünki yeniyetməlik dövrün həm qızlar, həm oğlanlar da keçir. Sadəcə orada biraz yaş fərqi var, qızlarda daha erkən başlayır. Amma ki, risk qrupları bunlar fərqlidir və məsəl üçün, ümumi düşünsək, son zamanlar zərərli vərdişlərdən, ta ki, psixoaktiv maddə qəbulunda burada əlbəttə risk qrupu oğlanlar olacaq. Çünki oğlanlar artıq burada özün daha da tez böyümüş, təsdiq edilmiş göstərmək istəyirlər və ailə daxili konfliktlər burada üstəgəl yeniyetməlik böhranı yaşanırsa və digər faktorlar varsa, ehtimal var ki, o da onu yoxlayacaq. Və yoxlayandan sonra da bəzi insanlarda olur ki, aludəçilik yaranır və ona görə hətta statistika, yəni də statistika nəzər salsın, 70% psixoaktiv maddə qəbul edən şəxslərin 70%-i yeniyetmə və gənclərdir. Bu da bir təsvir edici. Əksər ilə zərərli vərdişlərin əsası yeniyetməliyi də qoyulur. Sadəcə o təzə başlayıb deyə problem kimi qabarmır da. O zaman keçdikcə dərinləşir, problem kimi olur. Yəni o zərərli vərdişlər də onlar əvvəl-əvvəl ağırdan başlamırlar ki, mən indi adlarını çəkmək istəmirəm, yeni etmətdək ki, siqaret çəkirsə, o birdən-birə qutu siqaret almır ki, bir dənə alır, sonra iki dənə alır, sonra artıq zaman-zaman bu dərinləşir də və yaxud oxumamaqla bağlı, təhsildən yayınmaqla bağlı, o birdən-birə bütün dərslərdən imtina eləmir ki, az-az başlayır və davam edir. Və o məqamı xüsusən mən vurgulamaq istəyirəm, valideyn də yeni etməni psixologa götürmək istəyirsə, ona doğru formada izahat versin. Yox, sən psixsən, sən xəstəsən, sən psixologa aparım. Bu cür yanaşma ilə o yeniyetmədə, belə deyək də, daha da, belə deyək, problemin dərinləşməsinə gətirib çıxara bilərsən. Doğru yanaşma, doğru münasibət göstərmək vacibdir. Və bir də bayaq qeyd elədi, əlim-əlim, bizdə misal üçün sırf yeniyetmələrin psixoloji diagnostikası ilə bağlı testlər də var, metodik vəsaitlər də var və eyni zamanda diagnostikadan sonra konkret müdaxilə proqramları var ki, o da imkan verir ki, problemə uyğun olaraq ən belə tez bir zamanda o problemlər həllini tapsın və normal həyatına geri dönsün. Valla, sizi dinləndə işte psixoloji insan rahatlıq tapır. Bəlkə də bir çoxları artıq nəticə çıxarır. Bax, deyir, sizə yatırım, mən buna yatırım deməzdim. Əslində, evladın özü də Allah tərəfindən verilən ən dəyərli neymətdir. Yəni, valideyn düşünürsə, dediyiniz kimi, bir neçə ev, mal, mülk almaqdansa, bahalı geyimlər və ya telefon, smartfon və s. almaqdansa, elə onun üzərinə yatırım dediyimiz o psixologa, həkimə, varsa fizioloji qüsuru və s. onu aradan qaldırmaq üçün müalicəsi ilə məşğul olsa daha yaxşı olar. Digər tərəfdən isə, yəni sizi dinlədik üçün nə qənaətə gəlirik? Demək ki, ətrafımızda hər bir şey xəstəlik kimi qəbul edə bilərik. Telefondan asılıq, internetdən asılıq, maddələrdən asılıq, alkohol, siqaret və s. Hətta pis dostlarla dostluq belə insanların, o da xəstəlik. Hər şey xəstəlikdir. Şəkil çəkdirmək xəstəlik. Psixologiyanın funksiyası fərqindəlik yaratmaqdır. Dahi Nizamiyyənin bir sözü var. Birinci saflığı varsa da suda, artıq içiləndə dərd verir. Söhbət bundan gedmir. Biz informasiyasında yaşayırız. Biz telefondan imtina edə bilmərik. Telefonla davranmağı bacarmaq başqa bir sözdür. Biz dostlarla oturub durmalıyıq.
Mən ona görə bayaq sual verdim. Onlar orada asılı söhbət, edən nədir? O telefona biz də baxırıq, yuxusuz biz də qalırıq. Söhbət daha doğru formada istifadə eləməkdən gedib. İnsanın səhvi olacaq. Heç kim mələk deyil. Hər kəsin çatışmayan bir xüsusiyyəti var. Var elə çatışmayan xüsusiyyət ki, o artıq həm özünə, həm ailəyə ziyan verir. Kimdir bütün hər şeyi tam-tamına yerində olan? İnsandır, insanın zəifi olacaq. İnsanın çatışmayan xüsusiyyəti olacaq. Və insan həm də onu aradan götürmək üçün mücadilə aparacaq. Çalışacaq ki, onu aradan götürsün. Və bir məqamıdır, mən xüsusilə qeyd eləmək istəyirəm. Bir valideyn üçün ən böyük sərvət, ən böyük var dövlət yaxşı övladın olmasıdır. Bugün sevinən, bugün özünü yaxşı hiss edən valideyn kimdir? Övladı yaxşıdır. Və bugün narahat, gərgin, daha pesimist, depresiv vəziyyətdə olan valideyn kimdir? Uşağının problemi var. Ona görə yaxşı övlad böyütmək, yaxşı övlad ən böyük sərvətdir, ən böyük var dövlətdir. Bir də o dediyinizə əlavə olaraq demək istəyirəm. Təsəvvür edin, bir yeniyetmədir və onun ailə daxili problemlər var. Düşür həyata, orada da onu sıxırlar, sinifdə də problemləri var. Və bu özün əlbəttə yəni virtual həyatda, sosial şəbəkələrdə tapır, hamıdan uzaqlaşır, bütün gün qulaqcıqda gəzir və bu nə qədər çox təkrarlanacaqsa bir müddətdən sonra psixoloji vərdiş olur. Və artıq ondan sonra, yəni Nurmən demişkən, aşırı dərəcədə olanda bu artıq problemdir. Emosiyalar sürətli dəyişir, mən nəticədə biz görürük, yuxu pozuntusu olur, olur. Yemək pozuntusu olur, olur. Şəxslər arası münasibətdə problem olur, olur. Bunlar hamısı nədən? O, kiçik bir nüansdan getdi, ora qədər çıxdı. Mən təşəkkür edirəm hər ikinizə. Gəldiyinizə görə minnətdaram. Çox maraqlı bir mövzu insan bitirmək, yekunlaşdırmaq istəmir. Çünki danışdıqca hər gün praktikanın zəngin olduğuna görə hər ailədə müxtəlif problemlərlə qarşılaşırsınız, görürsünüz və bunu eşitdikcə də insanlar çox böyük qənaətə gəlir, nəticəyə gəlir. Psixologiya Elmi Tədqiqat İnstitutunun sədri psixoloq Elnur Rüstəmov və Psixologiya Elmi Tədqiqat İnstitutunun mütəxəssisi psixoloq Əli Xəlilov studiyamızın qonaqları idi. Təşəkkür edirəm, bir daha görüşmək ümid edirəm. Əlbəttə sizinlə ilk görüşümüzü də ümid edirəm, bunun davamı olacaq. İnşallah. Müraciətlərinizi Psixologiya Elmi Tədqiqat İnstitutuna edə bilərsiniz.